İyulun 9-10-da Qarabağda səfərdə olan 100-ədək səfir və diplomatın arasında Birləşmiş Ştatlar, Rusiya və Fransanın diplomatik missiyalarının rəhbərlərinin olmaması böyük əks-səda doğurub. Fransa səfirliyi sorğuya cavabında səfirlik səfirin cədvəlini şərh etmir deyib. Rusiya və Birləşmiş Ştatların diplomatik korpusundan isə məsələyə ümumiyyətlə münasibət bildirmək istəməyiblər. Görünür, bu üç ölkə razılaşdırılmış şəkildə hərəkət edib və Qarabağ məsələsində neytrallığı qoruyub saxlamaq istəyib. Nədənsə bu neytrallıq onların işğal dövründə Qarabağa səfərləri zamanı yadlarına düşmüyüb. O zaman rəsmi Bakının icazəsi olmadan onun işğal altında olan ərazilərinə səfərlər təşkil edən ölkələr əlbəttə ki, bugün Azərbaycanın regionda yaratdığı reallıqla barışa bilməyəcək. Sözü gedən 3 ölkədən ibarət ATƏT-in Minsk qrupu da fəaliyyətdə olduğu müddət ərzində münaqişənin dinç tənzimlənməsi istiqamətində hər hansı bir səmərəli addım ata bilməyib. Halbuki münaqişənin sülh yolu ilə tənzimlənməsi onların birbaşa vəzifə borcu idi. Bunun başlıca səbəbi ondan ibarətdir ki, ATƏT-in Minsk qrupu münaqişənin mövcudluğunu sadəcə olaraq özünün maraqlarının təmin olunması aləti kimi görürdü. Və Azərbaycan tərəfi dəfələrlə mövqe nümayiş etdirərək bildirib ki, ATƏT-in Minsk qrupu sadəcə olaraq deklarativ fəaliyyət göstərir. ATƏT-in Minsk qrupu səmərəli fəaliyyət göstərmiş olsaydı, Ermənistan-Azərbaycan münaqişəsinin dinç vasitələrlə, yəni Ermənistanın işğalçılıq siyasətinin nəticələrini aradan qaldırmaqla həll etmək mümkün olardı. Sadəcə olaraq ATƏT-in Minsk qrupu Ermənistan-Azərbaycan münaqişəsinə çox loyal münasibət sərgilədi və münaqişənin tənzimlənməsi məsələsinə prinsipal yanaşma tətbiq etmədi. Ən yanlış yanaşma isə ondan ibarət idi ki, o tərəflərə eyni prizmadan baxırdı. Yəni, işğalçı ilə işğala məruz qalmış ölkə arasında fərq qoymurdu. Təbii ki, belə yanaşma münaqişənin dinç tənzimlənməsi istiqamətində səmərəli addımların atılmasını məhdudlaşdırır. Azərbaycan 44 günlük müharibədə zəfər qazanmaqla həm də ATƏT-in Minsk qrupunun missiyasını yerinə yetirmiş oldu. Minsk qrupu da bundan sonraki mərhələdə post-münaqişə ərazisində əməkdaşlığın təmin olunması, genişləndirilməsi istiqamətində ATƏT-in missiyasına uyğun töhfələr verə bilər. Azərbaycanın son çağırışı da məhz bundan ibarətdir. Cənubi Qafqaz üçün bugün ən vacib resurs təhlükəsizliyin və sülhün təmin olunmasından ibarətdir. Azərbaycan dövləti öz gücü, resursu hesabına torpaqlarını işğaldan azad etdi və Azərbaycanın növbəti missiyası bütün region dövlətlərinin maraqlarına uyğundur, xidmət edir. Yəni, Azərbaycan Cənubi Qafqaz regionunda təhlükəsizliyin, sülhün etibarlı təmin olunması ilə yanaşı yeni əməkdaşlıq platforması ideyası ilə çıxış edir. Əslinə qalsa, əməkdaşlıq elə təhlükəsizliyə aparan ən uğurlu yoldur. Əslinə qalsa, ATƏT-in Minsk qrupunun həmsədr ölkələri post-münaqişə mərhələsində Azərbaycanın təqdim etdiyi yeni imkanları öz missiyasına uyğunlaşdıraraq istifadə etməlidir. Belə olan halda təbii ki, onsuz da nüfuzuna ciddi xələl gələn bütövlükdə ATƏT bir təşkilat olaraq təhlükəsizliyin və əməkdaşlığın real təmin olunması istiqamətində addımlar ata bilər. Xatırladaq ki, 9-10 iyul tarixlərində Azərbaycanda akredit olunmuş diplomatik korpus və xarici təşkilatların nümayəndələrindən ibarət 100 nəfərədək heyət Füzuli və Şuşaya səfər edib. Məqsəd işğaldan azad edilmiş ərazilərimizdə mövcud vəziyyətlə onları yerindəcə tanış etmək, eləcə də ermənilərin 30 il ərzində törətdikləri vandalizm aktlarını, Azərbaycan xalqının maddi və mənəvi irsinin talan və məhv edilməsi siyasətini nümayiş etdirmək idi. Səfərdə 46 dövlətin səfiri və müvəqqəti işlər vəkili, həmçinin 50-yədək diplomatik korpusun və xarici təşkilatların nümayəndələri iştirak edib. Amma onların arasında ATƏT-in Minsk qrupunun həmsədrləri olan Birləşmiş Ştatlar, Rusiya və Fransanın səfirləri yox idi. Ekspertlər Mikhail Bacharnikov, Zakari Gross və Erin Litzenbergerin imtinasını əslində siyasi və diplomatik demarş kimi qiymətləndirirlər. Biz isə hər üç səfirin izahatını gözləyirik. Yəqin ki, 30 il susmuş bu üç ölkənin bu dəfə deməyə sözü olacaq.